mənim xanımım, Mehriban xanım, mənim balalarımı, özümü, bax, qollarıma tanı operasiya elədim. Balalarımı qrizyadan operasiya elədim. Uşağıma əlillik arabası verdim. Yoldaşıma operasiya elədim. Mən nəyə görə bu məmurların əlində aciz qalmışıq? Niyə? Nədir bizim mardıvram? Bizim səbəb nədir ki, bu günü çəkirik biz? Mən uşaq bura almıram, mən sosial yardım almıram, mən maaşım yoxdur. Mənim iş yerim yoxdur, mənim iş yerim buradır. Mən polisə deyirəm ki, sizi işdən çıxardarsalar sizin üçün yaxşı olar. Siz bizim iş yerim, bizi işdən siz çıxarmaq kimi bir şeysiniz. Deyirəm, mən saha rəisiyəm, buranın saha rəisi, bu teritoriya mənimdir. Sizi mən nə istəsəm sizdən eləyə bilərəm. Saha bura mənimdir. Bu necə şeydir? Polis bunu necə deyə bilər, vətəndaşa bunu necə deyə bilər? Cavan oğlandır, mənim nə qohumumdur, nə heç nə. Azərbaycan qadını, o dalından gedir, dalından gedir. Qolundan oğlanı tutur, deyir nə gezirsən, deyir Azərbaycan torpağı durmuşam. Qolundan tutur maşına basır, deyirəm balana qurbanım, onun heç yarmaq aidəti yoxdur. Niyə başlayırsan onu maşına, onu da tasanasın. Maşına basır, deyirəm bana eləsin, deyirəm səni deyir, ayrı götürürüm, onlar elə. Bizim prezidentimizin bunun xəbəri yoxdur. Öz başına. Valla, nə nazirimizin xəbəri yoxdur. 27 yaşında şikəst uşağım var, özü, bax, budur belə, qollarım budur. Mən 5 dənə balıyı saxlamaqdan ötəri, ələksiz qaldım bu küçə ticarətinin üstündə. Bax, belə bir haqqı hesabı elədirlər, küçə ticarətinin üstündə. Gördüm, uşağımı dolandıra bilmirim, beycini döydüm bir sələrə gəl. İndi nə qayrı? İndi haraya gedir? Mənim evimdə 4 oğul var, 3 oğul var, 3-ü də şikəst. Yoldaşım verəm xəstəsidir. Yoldaşım verəm xəstəsidir. Özüm belə əlilər. Mənim evimdə 5 dənə bu dəqiqə əlil var. Mən burada gəlib çay satıram. Ondan sonra gəlirim, kimdənsə nisiyə pomidor götürüb satırım. Mən nə ilə dolandırıyım? Nə ilə? Bir insanı ki, mənim xanımım, Mehriban xanım, mənim balalarımı, özümü, bax, qollarıma tanı operasiya elədim. Balalarımı qrizyadan operasiya elədim. Uşağıma əlillik arabası verdim. Yoldaşıma operasiya elədim. Mən nəyə görə bu məmurların əlində aciz qalmışıq? Niyə? Nədir bizim mardıvram? Bizim səbəb nədir ki, bu günü çəkirik biz? Mənim öz anam erməni ilə səhrətdədir. Nəhlət olmuş erməni nə səhrət edir? Mən erməninin yerinə bu dəqiqə kartof əkirəm. Hektar yarım kartof əkirəm mən. Bir əyəqim burada, bir əyəqim orada kartof əkirəm. Mən nə ilə dolandırmalıyım? Gedim uşağımı, 27 yaşında uşağımı əlillər evinə qoysam, ya uşağımı diləndirsəm, bana nə deyirlər? Nifrət edirlər. Gördüyün uzun haraba var, bax o harabı ilə çəkir. O harabanın üstünə malı dolduraram, basmoy basarıram, buraya çəkir, mən uşağımı saxlayıram. Mənə el yardım edeyim, neçə adamlar yardım edeyim. Mənim uşağımın arabası, bax bu dəqiqə istəyirsiniz, şəkilini də verim. Mənim uşaq, elə o biri kanalda, Aytan xanım var. Mənim uşağımın arabasını da alıb gətiriblər. Günah xanım var, o da alıb gətirib. Mən nəyinə saxlamalıyım, deyin biz bilək. Biz nəyə görə bu, bax bu nəyə görə bu qara millət bu günə düşmüşük? Yer vermir həkim, yer vermir o. Yer vermir onu, vermirik, əhmişik. Gör nə qədər vermirlər bax burada. Hası vermirə şəraiti yaradır.